Susaraq verirəm cavablar. Belə şərəfsizliyə nələr deyəsən, elə itirmisən özün-özünü, cəhd edib yadıva da sala bilmirsən. Mənə deyirsən ki, gərək həyatda az da olsa həsrət, acı çəkəsən. Mən buna razıyam, bir iş var, amma kimin həsrətini çəkdiyini biləsən. Gedirsən, o qapı, o yol, o da sən. Heç kimin gedişinə fikir vermərəm. Düşünmə, ölərəm məni tərk etsən, sənlə doğulmamışam, sənsiz ölmərəm. Xoşbəxt bir zirvədən enən deyildim. Buludlar damcı ilə yağdırdı məni. Yeylərə, göylərə sığdırmadığım əlvida sözünə sığdırdı məni. Faydasın verməyən bir peşmançılıq, burax əllərini sasını yolsun. Ən çirkin filmin baş rolundasan, yaxşı oynayırsan. Sən halal olsun. Yaxşı oynayırsan.